Salam. Hər kəs Qobul Əkbatan yolunda ev axtarırdı. Şəxsi ev, geniş həyəti, ən əsası da Kupçalı evlə sizi tanış eləyirəm. Bu dəfə də şirin, gözəl evimizin çəkilişinə gəldik. Burada belə bir koridor hissəsi var. Mənim dostlarım da oturub. Belə bir koridor hissəsi var. Evin abu havası çox yüksəkdir. Belə gördüyünüz kimi gözəl mətbəx hissəsi. Burada belə bir yataq otağı var. Pəncərələr ara məsafəsi var. Gördüyünüz kimi aralıdır. Burada da arkadaşım var. Hamam hissəsi. Burada da belə bir otaq var. Zövqə görə uşaq otağı da ola bilər, qardırop otağı da ola bilər. Burada geniş bir zal hissəsi. Həyət var. Yəni demək istəyirəm ki, həyət hissəsi çox genişdir. İstəyənlər əlaqə saxlasın. Ən vacibi də Kupçalı evdir. Qiymətlə bağlı WhatsApp-a yazarsınız.